Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler adlokatorundan izlənilən atmosfer proseslərinə əsasən 18 avqust saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Lakin bəzi dağlıq və dağətəyi ərazilərdə arabir lokal xarakterli, qısa müddətli, zəif yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.